Xəbər verdiyimiz kimi, dünən Azərbaycanda koronavirusa yoluxanların sayı 40, sağalanların sayı 50 nəfər olub. Ümumilikdə, son bir neçə gündə ölkə ərazisində koronavirusa yoluxanların sayı azalmağa doğru gedir. Əgər yoluxma sayı aprelin 20-sinə kimi azalma tendensiyası ilə davam etsə, ölkə ərazisində karantin rejimi ləğv edilə bilərmi? Bir qaza bununla bağlı danışan Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin sədri Musa Quliyev bildirib ki, karantin rejimi ilə bütün qərarları Nazirlər Kabineti yanında yaradılmış operativ qərargah verəcək. Karantin rejimi elədir ki, onun haqqında hər kəsin subyektiv fikir söyləməsi doğru deyil. Operativ qərargah dünyada gedən prosesləri və Azərbaycanda pandemiyanın meyillərini müəyyən edərək qərar verəcək. 2 gündür ki, yoluxma sayında azalma var. Bu bizi çox sevindirir. Bu həftə ərzində enmələr davam edərsə, təbii ki, yaxın zamanlarda karantin rejiminin daha yüngülləşdirilmiş formasına keçərik. Düşünmürəm ki, birdən-birə karantin rejimindən imtina etməliyik. Karantin rejimindən tam imtina yox, biraz yüngülləşdirilməsindən söhbət gedə bilər. Koronavirus pandemiyasının belə bir xüsusiyyəti var ki, bir həftə içində azalma olsa da, digər həftədə artım ola bilər. Ona görə də düşünmürəm ki, aprelin 20-sində biz karantin rejimindən tam imtina edə bilərik. Hər halda bu azalma davam etsə, karantin rejimini bölgələr üzrə müəyyən şərtini yüngülləşdirmək olar. Mayın əvvəllərinə qədər biz hələ də karantin rejiminə davam etməliyik.